Şuşanı işğaldan azad edilməsi böyük qəhrəmanlıq, peşəkarlıq, milli ruh tələb edirdi. Azərbaycan hərbçiləri bütün bu ülvi xüsusiyyətləri nümayiş etdirmişlər. Mən Şuşaya qələbə yolu ilə gəlmişəm. O yol indi açılıbdır, yol yox idi. Dağlardan, meşələrdən, dərələrdən keçərək onlarla kilometr məsafəni qət edərək qəhrəman Azərbaycan hərbçiləri yol boyunca kətləri, qəsəbələri düşməndən azad edib Şuşa şəhərinə yaxınlaşıb Daşaltı kəndini azad edib və ondan sonra Şuşanı işğalçılardan azad edib. Şuşa əməliyyatı əminəm ki, aparıcı beynəlxalq hərbi məktəblərin dərsliklərinə salınacaqdır. Artıq məndə məlumat var ki, bir çox inkişaf etmiş ölkələrin mütəxəssisləri 44 günlük vətən müharibəsini hər bir gününü təhlil edirlər. Çünki 44 günlük müharibənin hər bir günü qələbə, zəfər günüdür.